dun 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 dun. Herkəsə salam, Triginta Septim kanalına baxırsınız və əlbəttə ki bu xiyar yığınını görürsünüz ekranda, yəni bu kədələr mənə baxan hazır presetləri Hogwarts Legacy oyununa başlayırıq deməkdir. Əlbəttə ki bu oyuna başlaya bilməzdi əgər bu oyunu bizə sponsor təşkil eləməsəydi. Bildiyiniz kimi kanalda fərqli seriyalara fərqli sponsorlar ola bilir. Yəni belə deyim, müraciət eləyirlər, seçim eləyirik, danışırıq, razılaşırıq və beləliklə bu seriyalar ortaya çıxır. Yəni kanalı bu dəqiqə davam elətdirən məhz sponsorlardır. Bəli. Bu seriyanın sponsoru isə bu dəfə fərqlidir. Multistore.az onlayn oyun mağazasıdır. 3 ildən çox təcrübəsi var. Həm PlayStation oyunları satılır, həm Steam oyunları satılır. Eyni anda Discord üçün də satışlar var. Yəni Discord Nitro ala bilərsiniz və ya Spotify ala bilərsiniz və ya Fortnite üçün o şey nədir, camatın pulunu soyan V-Box-dır, nədir? Box. Mənim Box yadımda qala, ola bilər orada səhv deyirəm. Nəm EA Play ola bilər. Yəni belə deyim, tək PlayStation-dan məhdudlaşmır. Demək olar ki, bütün platformalara oyun satılır. Ən əsas da ödəniş rahatdır. İstərsə burada kiwi olsun, kiwi dediyimiz o meyvə, qıllı meyvə yox, kiwi ödəniş üsulu. İstərsə də digər üsullar olsun, rahat şəkildə ödəniş eləyə bilərsiniz. Multistore.az linki qoyacam videonun altında, Instagramda paylaşım eləyəcəm, təqib eləyib maraqlana bilərsiniz. Biz isə bu amığı customize eləməkdən başlayırıq. Customize dediyimiz odur ki, yəni özümüzə uyğun bir karakter seçirik. Şeytan mənə deyir ki, keçəl neqir düzəlt, hansı ki mənə Warner Bros-un saytı random şəkildə hazırlayıb vermişdi. No, bilmirəm, yəni istəmirəm onu eləmək, çünki nə qəşəy saçdı, həmişə belə saç istəmişəm, saçım məndə biraz sözə baxmır. Teten saçından. Gəlin, siz nə eləyəm? Gəlin, bir şey fikir eləməyə çalışaq. Prosta. Bu uşağı, bu Eli oxşadı, vabşi şeydən, azalası. Bu uşağı oxşuyur. Bu fublə. Belə. Eynək. Biz Harry Potter oxşamalıyıq. Yumru eynək. Qəşəy. Harry Potter'ın uzaq qohumu ana tərəfdir. Yox, ata tərəfdən, atasını oxşuyurdu. Oğraşamıq. Bu nədir? Biz burada trans düzəldə bilərik ki. Ya. Tak, gözləyin, nəzə əyləncəli olacaq. Oy, bilə. Şeydir, bu 2000-ci illərin əvvəlində proqramçılar. Vay da. Buna bax, hut. Saç tərpənir. Elə bil antena qoşublar. Nəysə, qız düzəlsəydi maraqlı bir şey düzəltmək olardı. Ona görə gəlin belə eləyək də. İndən sonra ardasa bir 20 bölüm bu amıqla gəzəcəyik. Elə bir şey düzəldək ki elə bir şey düzəldək ki bu şeydir, Harry Potter'dan Hermione Granger'ın qarışığı. Elə bir şey olsun ki sonra kat səhnələrdə baxıb utanmayaq özümüz. Tak, bir dənə cool bir saç düzəldək buna. Bu nədir? Cool saçdı mı bu? Əslində cool saçdı. Bu da cool saçdı. Bu da cool saçdı. Bu da cool saçdı. Bu da... Oha! Bu şeydir, bu... Var ey, qaqalar, gözləri görünmür ey birdən. Burası burada çox yüksəkdir. Şey olaraq, saç, hündürlük olaraq. Gəlin, siz necə elə? Elə bir saç seçək ki, düz deyim, mən bu dəqiqə saç saqqal istəyərəm götürəm. Dayan, qara eləyə birinci saçı. Qəşəy. Bu gözəliyə baxın, sən buna bax. Yox, gözlə. Buna bax. Korsana oxşuyuram. Elə bir saç götürək ki, belə əsl sehirbaz kimi, cool sehirbaz, gəlin bunu götürək. Sonra, bu nədir? İzlər. Nə izlərdir bu? Uy bilə. Sehir izləri. Saç çapıq, ox, görsün nə qəşək görünür bu. Deməli, hekayəyə görə, 5-ci sinif, yəni 5-ci semestr, oy, bilə, bu nədir? 5-ci sinif getmir əslində, 5-ci kurs tələbəsiyik, 5-ci kurs tələbəsiyik. Ona görə də görsünüz, çapıqlar vardır, yediyimiz poxu yemişik bir müddət.
Nədir? Bu, özümü qocalda bilirəm ki, hə? Yox, qocaltmayaq. Gözlə, qaşlar, qalın qaşlar, əsəbi qaşqar. Qaşqar. Qaşlar, daşqaşlar. Göz rəngi. Pox rəngi hanı burada? Ya, fu bilə, o rəng yox. Yox, tünd pox rəngi. Hə, bax bu. Ya bu, ya bu. Bu. Bu, gəl bunu götürə, yaxşı. Dayan, qo. Tək qaç. Ya, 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 dedim axı, ya bura olmaq istəmirəm sonra. Elə bir şey seçək ki, sonra tutamayaq. Səhnələrdə cool görünür. Bu, cazıq görünür, bu, təcrübli görünür, bu, əsəbidir. Bu, neytral görünür, bu, əsəbi görünür. Gəlin, əsəbi olaq. Hə? Hə, səs... That was quite something. Yo, fubla. I'm indeed a student, but I can very well be able to... I'm eager to get to Hogsmeade. A few cobwebs and some dust. Nothing to be concerned about. That was quite something. Daya. I am indeed. It was wonderful. That was quite something. I'm eager to get to Hogsmeade. Bir seriozun adam. A few cobwebs and some dust. Nothing to be concerned about. Can, can. Gördünüz nə tər kişi kimi danışır, gözləyin. Septim ad. Septim. Soyadımız da Triginta, Trigintavich. Tri... Gin... Ay, bla! Triginta. Всё. Wizard Witch. A, kişi qadın da seçir. A, deməli bu boyda kişi yığmışam. Axırda bir dənə burada witch seçsəm, всё dəyişir hər şey. Trans olmuş olam. Trans olma fikri ağlımdan çıxdı. Yaxşı, başladaq. Deməli, məndə Warner Bros. Accountunda Ravenclaw-u seçib. Yəqin ki, Instagramda sizə gördüm də, orada kiçik bir test keçdim. Niyəsə, daha doğrusu testi eləyirdim. Görünür ki, biz də çıxmağa hazırıq. Heyf ki, bir az da vaxtımız olmadı təkrar eləməyə hər şeyi. I'm quite sure I've never seen anyone take so quickly to a second-hand wand. You'll be a force to be reckoned with when you get your own. Aa, ikinci əl çöplə oynayırsan, zadzır, bir nəsə belə bir şey. O, bu kimdir? Oh, Eleazar! George! Glad my rather cryptic description of our location did not thwart your finding us. Ümid eləyəm ki, sən çaşdırmadı bizim bu yer, məkan, location məsələsi. Ola bilər ki, ilk dəfədə deyir, səhv hesabladım, amma nəticədə tapdım da hissi. It's been much too long. When I received your owl, I must say I best not speak here. Aha, burada danışmayaq Eleazar deyir. Yaxşımı? Hə, yaxşı. Gəlin yolda Hogwarts-a getdiyimiz yolda danışaq. Ha, seçmə mərasiminə artıq vaz qalıb. Ha, möhtəşəm ideya. Mən sizə qoşula bilərəm. Ha, təbii ki, gəl qoşul. Ha, qəsrə əsrlər yetmirdim. Necə zordur əvvəl köhnə daş yığını görmək. Hə, nə oldu? Nədən qorxusan amma? Buna bax. Uşaq vaxtı mən belə eləyirdim. Elə bilirdim, atsad var qabaqda. Nəysə, məni saytda Ravenclaw seçib, çünki mırtlaşırdım saytda. Ola bilər ki, burada da məni Ravenclaw seçə ilk cəhddə. Ona görə, əgər elə bir şey olsa, mən çıxacam, təzdən qayıdacam, təzdən reset eləyəcəm progresi. Hesabı da Warner Bros. Hesabından çıxacam. Warner Bros. Hə, Bros. Bu amıqların hesabını. Ondan sonra qayıdacaq şey kimi, Gryffindor kimi, çünki mən Gryffindor istəyirəm. Avalanche! Sonra Warner Bros. Təqdim... Warner Bros. Əslində düz deyirəm də, Warner Bros. Warner Brothers. No, orada Bros'dur deyə, Bros'da. Portgate Games, Wizarding World. Wizarding World seriyası bütün oyunları birləşdirir, filmləri birləşdirir. Həm Harry Potter'ı, həm də ki, o qəribə varlıqlar olan film var, bax onu. Maraqlıdır. Şotlandiyanı tərk eləyəndən əvvəl sizi tutdum, zordur deyir, hə. Bu yanında gəzən yamıq kimdir? Mən soruşur. Yeni tələbə? Yeni? Hə, 5 illik, 5-ci...
Ha, 5 illik tələbə kimi də başladıram. Aa, bu qədəm gecdir, qoşulan heç kim olmadı, görməmişdim. Ha, mən də deyirəm. The headmaster asked if I could get our new student up to speed a bit before the term begins. Well, ha, söhbət nədir? Eşitdiniz? Bu Qaqaş indiyənə qədər Hogwarts-a heç kimi 5 illik birbaşa 5-ci kursa götürmürlər. Bunu birbaşa 5-ci kursa götürdülər. Və deyir, mən də ona öyrədəcəm. Yəni bu bölümümüzdəki ağsaqqal. Ha, nəysə, deyir, professor şey bu Orlik Amıxın yekəsidir. Girənin yekəsidir. Bu nədir? Goblin, goblinlər oyanır. Ranrok. Ranrok goblinin adıdır. Əjdaha. And it was your wife, Eleazar, who alerted me to his activities months ago. Nə, bunun arvadı nə dedi sənə? Miriam, nə, necə? She wrote to me about Ranrok before she died. Ölməmişdən əvvəl Ranrok haqqında mənə yazdı. Maraqlanırdı ki, naziri nə bilirdi onun aktivlikləri haqqında. Cavab verməmişdən əvvəl bunu aldım, deyir. O mənə göndərdiyi son şeydi bu. Eleazar. Onun bayquşundan gəldi. Heç bir xəbər olmadan. To keep it safe. Presumably from Ranrok. Ranrokdan gizlətmək üçün bunu edir. Mən bunu aça bilmirəm. Necə sehir bunu qoruyursa çox güclü bir sehirdir. Goblin metalına oxşayır. Bu işarə. O parıltı nədir? Mən parıltı görmürəm. Mən görürəm amma. Mən də görmürəm. Sən parıltı görsən amıx. Mən parıltı görürəm amıx. Merlin'in saqqalı, nətər? Gözlə. Biz bilmirik nə. Oy bilə, yedi, ala onu. Ala, get damıq. Nətər yedi. Amma içindədir hələ də, bax. Ay, üzə içindədir. So, getdi, rəhmətli oldu. Bizə şeyi verdi ondan sonra. Və bu, deməli biz siz nədə onların yeyini görürük? İzah eləyəcəm. O varlıqları görmək üçün yaxın, kimsə ölümünü görmək lazımdır. Ölümə şahid olmaq lazımdır. Ona görə biz görürük indi onu. Bizim sürücü uçdu. Bunu biz açdıq, yəqin ki bunun arxasıca gəlmişdilər o bayaq yeyilən amıxın. Açar! Amıx seyirbazsan da. Az, əlini ver mənə. Aç, aç, o, qəşək. Qəşək, uy bilə, həyəcan başladı əvvəldən. Hə, o, aşım, amıxın arxasıca düşmüşdülər, amıx bizə vaxtında verdi o artifaktı, açarız adı. Ay, yaman, izimi sən, deyəsən bir az, al. Al, bizon. Wiggenwald şeydi bu, sənə babat düzəldəcək, babşım, canlı da olur. İndidən Dark Souls vibe-ları verdi, ha, mənə deyim, məzər hamısı. UI-yaza da baxsaq. User interfeysinə. Və niyə aşağı sağ küncə qoydular canı? Haa, nə oldu ya amıxa, deyir, adi əcdaha elə bir hücum eləməzdi. Profesor. Biz aradayıq. Dəqiq bilmirəm. Həmən açarsa port geydi dəqiq. Deyir, port kebisiz nədir? Voldemort, da doğrusu Harry Potter'da yadınızda da kubok var idi. Kuboka əl vuranda bizi teleport elədi Voldemort'un yanına, orada amıq. O da port keydi, bu açar da port keydi. Yəni port key odur ki, əlini ora toxunsan, sən konkret proqramlaşdırılmış bir location-a atır. Və gördün ki, açarı toxunduq, bizi bura teleport elədi, teleport eləyən vaxt. Yox, teleport onsuz da avtomatik oldu, hə. Yəni, belə deyim də, bəziləriniz ola bilər ki, Harry Potter'a baxmayıb, baxıbsa da unudub bəlkə də, ya nəsə başa düşməyib. Ona görə mən bildiyim göndərmələri, bildiyim məsələləri sizə izah eləməyə çalışacağım, nümunələr göstərməklə. Çünki həm kitabları oxumuşam, həm filmlərinə baxmışam da, belə deyək. Hatta multiklər də var, bir dənə fuflu multiklər. Qısa metrajdır, belə söhüşdür zaten. Hə, yəni belə, port key teleport uydu.
Əjdahalar normalda hücum eləmirdi. Deməli əjdahanı kimsə tilsimləyib ki hücum eləsin bizə. Həmən açar nəsə önəmli bir şeydir və Ranrok goblinlərin deyəsən başçısıdır. Hansı ki bu dəqiqə üsyan qaldırıb, goblin üsyanı. Və bu kişinin arvadı ölüb, amma ölməmişdən əvvəl o bayaqki əjdaha tərəfindən yeyilən amıxa bu bağlamanı göndərdi ki, təhlükəsizliyini təmin eləsən bağlamanın. Bağlamanın içində də həmən açar. Və bura oy bilə. Nə qəşəng yerdir bura. Portkey bizə hara apardı uzağa? Aa, çox uzağı deyir. Londondan çox uzaq. Biz Scottish Nəysə, biz gözləmirdik belə günlər, hə? Amma bu Miriam o açarı George-a göndərdi, bir səbəb var idi. Və ikisi də indi ölüblər o axtardığı şey uğrunda. Ha, mənə qoşulmaq istənsə deyə buralara baxardıq. Əlbəttə ki, qoşulaq. Nəysə, gedək yer axtaraq deyir. Aha, biz ardasa çox uzaqdayıq. Bu nədir? Aha, Hogwarts-a səyahət. Professor Fig və mən Portkey ilə Scottish Highlandlara gəldik, çıxdıq. Scottish Highland Şotlandiya yüksək torpaqları kimi tərcümə olunur, söz və söz tərcümə eləsək. Aha, menü işlədi. Dayan. Gözlə. Mən buralara baxmaq istəyirəm. Alt yazı görəsən türkçə varmı? Türkçə varmı? Bu, niyə işləmir bu? Şey, kursor. Kursor işləmir. Bax, gördünüz. Baxın, mən elə bil ki, bu şeyi qoşmuşam deyə. Ayda, məndə niyə bu işləmir? Başa düşə bilmirəm. Ola bilər, oyunda keçməmişəm deyə. Baxın, ekranda gördüyünüz şeylər nə yazır? Ravenclaw evi, Phoenix tükündən, Phoenix tükürü, Keeper, 13 inç, biraz şey, rezin fason. Bu, çubuğun parametrləridir. Mən Warner Bros-da testi keçdim deyə mənə o çubuğun parametrlərini verdi. Gə bunu bağlayaq. Daq, gözləyim, bir də menyunu təzdən açmağa çalışım. Yenə işləmir. Nəsə, oyunun bir teması var. Bilmirəm niyə. Bu dəqiq işləmir o kamera. Belə deyim də, o ikinci. Bu nə açır bizə bu arada? Bu işləmir, bu işləmir. Niyə işləmir ki bu? Yəni, kursor işləmir. Niyə kursor amıq işləmir? İşləmir kursor, bildiyiniz, yəni məndən bağlı bir şey deyil. Yaxşı, gedək. Mən evi tez dəyişmək istəyirəm. Septem Triginta. Əsil belə Hogwarts stilində adım var, yəni Septem Triginta. Qədim seyirbaz oxşuram. Ayda, yadımdan çıxdı, oxumadım, nə dedə o. Nəsə, vacib bir şey axtarıq. Qədim sehir? Haa, çox qədim, çox güclü. Çoxdan da itmiş bir sehir, hansı ki çox az adam onu idarə edə bilir, daha doğrusu bu dəqiq istifadə edə bilir. Aha, gedək görək. Haa, Hogwarts-a hələ mən o qədim sehirdən vasitəsilə tikilibdi və... Ha, elə mən düz gəlirmişəm ki, amıq. Mən deyid... Bəyax, sən arvadın necə axtarırdı bütün bu itmiş sehirin sübutlarını mı deyək, belə deyim, izlərini? Ha, Miriam maraqlanmaq istəyir ki, bu qədim sehir necə itibdi, amma... Amma məsələ əsas sehir deyil, əsas o sehiri kim istifadə edirsə, idarə edirsə. Bu buzdur.
It appears to be a sort of enchantment. Aa, bu bir sehirə oxşuyur. Kimsə buranı bağlamaq istəyib. Let's see some of that one work you were practicing. Aa, bir dənə baxaq görək sən çubuğunla nə eləmisən? Mərkəzdə fokusdan. Aha, adi sehir istifadə eləmək üçün R2-ni bas. Bir dəfə. Qəşəng. Adətən oyunlarda belə başlayırlar oyunçuya izah eləməyə, dairələrə falan. Xoşuma gəlir. Bilirsiniz, əvvəl oyuncuya əvvəl ekrana prosta düymələri çıxardırdılar. Deyirdilər, bunu bas, bu olacaq, bunu bas, bu olacaq. İpsio da. İndi amma bir dənə başlanğıc level olur. Hansında ki, yavaş, yavaş, tədricən öyrədirlər. Necə deyirlər, tutorialları. O, yaxşı bir şeydir əslində. Get to. Hop, hop. Nə qəşə effektlər idi. Allah, heç süpet eləyib baxanmadım. Oh. Sən kameranı istifadə elə ki, aktiv hədəfi seçəsən. Aa, yaxşı, ok. Biraz sətin olacaq, amma nəyəsə. Oho, nə qəşə effektlər var. Xoşuma gəldi. Nə var? Hop, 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 hop. Hop, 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 hop. Deməli, kameranı hədəfə seçməliyik. Aa, sən hər yeni şeylə daha da güclərləşirsən. Hər yeni tilsim çağırışına. Gəl sehir deyək də buna. Tilsim biraz... Tilsim başqa anlayışdır. Sehir başqa anlayışdır. Cadu... Cadu vabşi... Cadu vabşi prik oldu. Haa, yuxarı. Gedək. Qoca kişiyə bax, nə tər canlıdır, nə tər jivoydu. Sən o tərəfə gedirsən, mən bu tərəfə amıq. Mən burada görüm nəsə loot varmı. Mən burada sehir istifadə eləmək istəyirəm. Bu nədir? Axtar. 57 qızıl. Aha, yaxşıdır, yaxşıdır. İlk sandığımızı açdıq. Xeyirli uğurlu olsun. Biz yaxınıq indi, atsa qabaqdadır. Nə qabaqdadır? Bura nədir ki? Özünü möhkəm tut. Reparo təmir eləmək sehridir, baxın. Bu boyda daşları idarə eləmək üçün nə qədər güclü sehirbaz olmalısan ki, bu arada hə, yəni sehrin həcmi də sənin gücündən asılıdır, yəni məlum məsələ. Sağ olamıq. O vaxtı Dumbledore da təxmini belə bir yerdə şey eləmişdi. Yadınızdadır Switcher deyə şeylərin içindən. Burada döyüş var, 100%. Burada 100%, amma yox, döyüş olmaya da bilər, kim bilir. Burdan qabları qırım. Döyüş olmasa da belə azından döyüşmüş olum qablarla. Buranı niyə kimsə tikib burada? Mən təxmin edirəm ki, onlar buranın gizliliyini istəyirlər. Bir səbəbdən. Gəl qəribə bir şey axtaraq burada, elə bil buraya mənsub olmayan. Demək asandır. Bu nədir? Minimap sənin ətrafını göstərir. Bən öv şəhər əkdə amma olan sənsən. Basılı saxlayıb toggle eləyən, aha, yaxşı. Bu nə verir, nə verirdi bizə, yaxşı. Diana, bir də görüm düzəldi kursor, yox. Sən o kursor düzəlmədi. O, nə oyunu save eləyə bilirəm, nə də ki, bir şey. Çox qəribə bir şeydir. İşləmir. Bir çox oyunda olur, bəzən menü işləmir, çox iyrənc söhbətdir. Araşdır. Profesor, bu nə? Bu nəsə, nəsə, nəsə? Nə var burada, deyir, maraqlıdır. Hə, prosta elə bilir, rəy bildirirlər bura aid. Hə, yaxşı. Bu kimdir? Profesor, bu hekayə. Bu onun evi ola bilər. Sən kimsən, amıq, burada. Nəsə, bir videoda amıq sözə çox olun. Gəlin, saxlayaq, yavaşlayaq. Gəlin, biraz yavaşlayaq amıq sözündən. Amıq üçə söhüş deyil, başa düşürsünüz üçə. Bilsiniz, yeni sözdür. Lüqətə əlavə olunmuş. Bu
Bu arada rəylərdə çox yaxşı şəkildə təyin eləyə bilərsiniz amıq sözünü. Ən maraqlı təyin eləyənə bir dənə oyun hədiyyə eləyərəm. Burada, sonra. Bu nədir? Professor Fig. Mən o kontroller özünü yaman cırır ha deyim sizə. Hop. Hop. Ha amıq. Qoca gəl bax. Yenə amıq. Aa, maraqlıdır. Bu simli daşı kim bura qoya bilər ki? Və o arxadakı otaq nədir? Nə otaq? Mən heç nə görmürəm. Burada parıltı var. Və portçə işarəsi var üstündə, o bizim açarın üstündəki işarə. Bax indi, bax. Aa, Merlinin adına. Goblin oyat. Biz hardayıq? İnana bilmirəm. Aa, bu şey deyil bank. Goblinlərin bankı. Harry Potter'da burada pul çəkirdik. Sonra gəlib Voldemort'un şeylərindən birini, kristajlardan birini məhv edirdik. Salam. Professor Fig. Ulan. Ola bilməz. Just a moment. Bir dəqiqə. Deyən sən bura nə qoyublar ki? Başa düşmədim. Kimsə deyən hazırlıq görür. Maraqlıdır. Gringotts sehirli bankına xoş gəlmisiniz. 12-ci seyf təxmin eləyirəm. Ha, elədir. Açar. Ha, sizin arvadınızın portkeyi. Bu tərəf onda. Belə deyim də, goblinlər ən güclü qorumaları var vabşim bu bankda. Burada bildiyim qədər ağ əjdaha zat da olmalı idi o vaxtı. İndi bilmirəm, işləyir ya yox, əjdaha. Bəlkə abiyədə çıxıb. Sizdən sonra... O amıq orada biraz... O xiyar orada biraz şeydi, bilə... Danışır, mən də biraz ona oxşatma. Vaqanetkanın içində saxlayın əllərinizə, əgər itirmək istəmirsinizsə. Vaqanetka budur, bəbi. Vaqanetka dəmir çıxarma yerlərində görmüşsünüz, asıl göydən gedir belə qazan oxşar şeylər. Burada neçə dənə seyf var? Yüzlərlə. Ha. They are most uncommon. Aha. Only one with great wealth or power, or both, could have arranged for such a service. Saxla görüm, hala mən izah eləmək istəyirəm. As, keçmək də olur buraları. Yox, keçmək istəmirəm. As, suyun altına. İçimizdirdi bizi. Sağ olsun. Aa, bütün sehri təmizləyir o su. Oğrulardan qoruma kimi. Nə qəşəng yerdir. Hala mən də belə istəyirəm. Belə yerə getmək. Uy, daha dərinliyə bax. Bizim getdiyimiz 12 nömrəli... 12 nömrəli seyf 400 il bundan əvvəl yaradılıb. Gringotts Bankı yaradılanda. Hələ ən qədim seyflərdən biridir və bu Gringotts Bankına giriş əslində belə rahat şəkildə tilsimlə girmək olmaz. Ancaq çox güclü pulu və ya çox güclü gücü olanlar gələ bilərdi. 12. Aaa, əfsanəvi gün. Haa, bu tərəfdən. Qoluna baxın onun. Qolunda nəsə bilərzik var, qırmızı yanır. Və bizə nəsə xoşumuza gəlmədi o. Oyuncuya birinci şəxs adından davranacam, yəni mənəm bu ekranda gördüyünüzdə Septim, Triginta Septim. Mən qolunda nəsə vardı, mənim xoşuma gəlmədi. Professor. Hə, o qolunda taxdığı işıq saçırdı. Portkeydə gördüyün işıqdan? Yox, daha tünd. Əjdahanın boynunda elə bir şey görmüşdüm.
Ha, hemen goblinlə maraqlandırdıq. O bankın ən qədim hissəsinə baxır. Burada heç demək olar ki, heç kim gəlmir. Çox nadir gəlir. Nəysə, o deməli buradakı seyf çox qədim və çox güclü, çox varlı biri tərəfindən təsis olunub. İmini bu seyf, 12-ci seyf. Bankın yaradılışından sonra. Və hamı bu səhnəni vaxtı gözləyirmiş. Ha, Professor Figi təqib elə. Ala 5 dəqiqədə çox düzeni oldu. Nəsə. Bura axırıncı dəfə nə vaxt açılıb? Ha, 100 illər bundan əvvəl. 100 illər ərzində heç kim ziyarət eləməyib bu günə qədər. Çox maraqlıdır. Burada nə var idi ki, belə 100 illər söhbəti gedir. Və o yandakı böyrdəki qoblin nəsə poxa-poxa qatacaq. Onun qolunda çünki tilsimli şey var idi, bilərcik. Təşəkkür edirəm köməyiniz üçün. 12-ci seyf, aha. Aha. Sən ya bir pox yeməyəsən. Məncə sən dostun yeyəcək. Nə biz o pox ona yedirəcək? Nə axtarmış ola bilərik? Bilmirəm. I wonder if you mind. The instructions for Vault 12 indicate that I am to grant access to the holder of the key and then close the door. Wait. Aha. Deyir ki, sənəddə yazıblar ki, kim bura girsə qapını bağlamalıyam açar veriləndən sonra mənə. Professor. Ha, bu çox gözlənilməz idi deyir. Biraz qoy düşünüm. Burada ola bilər nəsə. Revelio ola bilər. Ha, Revelio. Revelio, aydınlaşdıran, göstərən sehir. Let's see what we're missing, shall we? Ready your wand and focus. Ha, belə söhbət də var burada. Ay bula. Nə pis söhbət də bu? Nə varım ki burada? Bu niyə çatmır ki, başa düşmədim. Studio One Vision quite along the symbol of pattern the spreader across main problem. Aa, başa düşmədim. Bu niyə işləmir ki, başa düşmədim. Heç tutmadım. Bu çatmır mənə, niyə? Mən heç nə başa düşmürəm. Vaxtında basıram. Olmur amma. Görürsünüz, qırmızı mənə çatır gəlib. Nə tər elədim bilmirəm, amma elədim. Cidden başa düşmədim. Prosto basırdım hamısını. Ha, Revelio çağıra bilərəm. Revelio. Orada. Orada nəsə gördüm. Aha, Revelionu belə eləyə bilərəm. Aha, yaxşı, aydındır. Gözəyəm, buradan pul yığa bilərəm özümə. Ona bax, o tərəfdə sandıq var. O tərəfdə sandıq var. Nəysə, Revelio bizdə bir çox oyunda... Bu arada bu jöv moda minibdir. Hər bir oyunda bir düymə var, hansı ki, ətrafdakı əşyaları göstərir. Məsələn, Assassin's Creed-də, o qartal baxışının analoqu. Qartal baxışı yox, hansısa düyməni sıxırsan ətrafı ilə fuf eləyir. Sonra, God of War-da xatırlamıram, var ya yox. Açardakı işarə deyir, burada var. The Last of Us-da R1-dir. Hə, nə ayrım, açım bunu. Hə, açım. Toxun. Biz seçilmiş adamıq, seçilmiş adamıq belə çıxır ki, biz Lumos. Bilirsiniz də, uşaqlar, telefonda Google-ı ya Siri-ni açsaz, desəz Lumos, başlayacaq ışıq saçmağa fənərdə. Nə qəşək effektdir. Sizcə bu nəsə bir testdir, deyirə, mən elə düşünürəm, amma elə bilmirəm haraya gətirib çıxaracaq. Yaxındır. Burada deyir, Gringotts-dan teleport eləmək olmur. Düzdür, yəni bu, belə deyim, ən müdafiə olunmuş sehirli bank. Siz Harry Potter-da oranı dağıdıb çıxmağımıza baxmayın da, yəni. Hələ olsa dağıdıb çıxmaqlarına. Harry Potter-a qədər onu eləyən yox idi, deyəsən.
Aha, qabaqda nəsə görürəm. O nədir? Aha, həmin parıltı, amma yerdə. Maraqlıdır. Biz belə ekstra sehirbazıq da onda, hə? Araşdır. Lumos, nə oldu la? Nə baş verdi? When I moved towards the glow, it suddenly seemed as if the ground was swirling about. Oy da bu kim dala donub? Yes sir, I'm fine. Yaxşısan, hə, yaxşıyam deyir. Gördüyün yer dəyişdi. Aha, mən heykəl. Hansı heykəl? Burada bir heykəl görürəm, amma ancaq yansıtma kimi yerdə. Revelio. Hə, məncə budur da elə gördüyün, hə, düzdür. Amma positions don't match. Aha, amma deyir. Aha, nə oldu? Deyirsən tərpədəndə işıq istiqamətində dəyişir. Hekayə. Gəl onda bir dənə Lumos'u çağırsan. Aa, hər tilsimi ilk dəfə öyrənəndə deyir belə bir şey olmalıdır. Bilmirəm, basıram, tez-tez basıram. Bu bir dənə minusdur, bunu yaxşı izah edə bilmirlər burada. Lumos'u öyrəndin. Lumos'u artıq sənin sehir şeyinə yerləşdirildi avtomatik olaraq. Lumos işıq düzəldir. Lumos. Gözlə, bu tərəfə, bu tərəfə. Aha. Aha. Nə oldu? Yerə qıracaq. Yox, heç nə olmadı. Dava. Dava. Protego. Quick time eventlər, qəşəng. Aksiyon. Wingardium Leviosa'nı Leviosa diye sadeleştirdi. Gördünüz mü onu? Dark Souls uşaqlar, Dark Souls. Dark Souls, Protego. Protego budur da, gözü koydan vur. Protego. Ha, mən orada tapışırıq verib ki, 3 dəfə Protego'nu işlət. Protego deməli iş bucaq da. Aha. Leviosa. Deməli söhbət nədir burada? Burada sənin bir neçə dənə tilsimin var R2-də. Gördünüz 4 dənə tilsim seçə bilərəm R2-də. Ondan əlavə olaraq bu Protego standartdır, bu da standartdır, həmişə bir düymədə bağlı olan. Hoppanmaq, dızırlanmaq. Bu nədir? 4 bucaq. 4 bucaq da aktivlikdir yəqin ki, vəsə. Başa düşdüm. İdarə təxmini asandır. Əslində yaxşıdır ki o. Professor, where are you? Professor, hardasız? Professor. Gözdə orada şey var. Bu nədir bunun adı? Sandıq. Hə, deyir o yerdəki işıqlar məni arasa yönləndirir. Mən də bilirəm arasa yönləndirir. Prosta sandığı götmək lazım idi. Deyə mən niyə Lumos çağırmıram? Lumos. Bayaqdan qaranlıqda gəzirəm, yalanım. Hə, gözlə professor gözləyir. Burada sandıq var. Sandıq sonra. Başqa harda sandıq var? Çox dardı yoxdur. Bunun ağzından pulsuz getməri Hogwarts'a. Getdik. Aha. Revelio elə görüm. Hə, indi deyir özüm. Oyun çox qəşə şəkildə sənə birinci öyrədir, sonra deyir ki, davay öz başına elə. Alındı. Gəl bir dənə də sən elə. Ya hamısı eyni anda olmalıdır üçü də. Ha, görünür ki üçü də eyni anda olmalıdır. Aa. Vəsio, başa düşdüm. Dalaşırıq. Sən niyə belə risk elədin? Protego, gəl elə amıq. Protego. Arada belə qışqıracağım tilsimləri, xoşuma gəlir çünki. Mən sizə deyim, biraz Dark Souls vibe-ı var.
Çox belə çox yüngül Elden Ring-ə Dark Souls vibe-ı var. Stupefy da var hələ. Bası saxlasam belə. Всё, başa düşdüm. Stupefy edə bilərəm ha. Gəl Stupefy eləyək bir dənə. Stupefy. Bası saxlayanda elə bil yeni bir dənə təslim eləmiş oluram. Prosta qıraqdakını eləyirəm. Niyə bir başdakını eləmirəm? O. Heykəl məni vurdu. Stupefy. Zor söhbət də, öz aramızdır. Professor da yəqin o bir tərəfdə dalaşır indi. İndi biz görmürük deyə avadakı da var adam sırpır sağa sola. Bu arada Deluxe Edition-ın bir dənə özəlliyi var. Ayda, vaxtında basamadım. Deluxe Edition-ın bir dənə özəlliyi var. Özəlliyi nədən ibarətdir? Burada Dark Magic Part var. Yəni, basmışdım axı. Basmış, ay yox, çatdıramadım onu basmağa. Çatdıramadım, bu animasiyanı çatdıramadım. Keçidi. Sandıq var, yox. Yaxşı gedək, təzədir hələ ki, təzədir. Mən bir siz danışan vaxtı oynaya bilmirəm, özünüz bilirsiniz. Onsuz da özüm olaraq nubam. Bir də qaldı ki, danışan vaxtı oynamaq. Oh, bu nədir? Çeşidliyi hələ ki, xoşuma gəlir, niyə yalan deyim? Sehir çeşidliyi, yəni bir dənə iki dənə sehir vermir də. Bəzilərini bağlayır, standart olaraq həmişə istifadə edəyəsən, bu nədir? Hoppa, başqa yerə giriş. Və professor anı? Professor Figgitab. O, suyun altına girdik. Bu, Dumbledore'un otağındakı şey deyil, başını soxursan xatirələrə dalırsan, o deyil. Deyəsən odur. Onu onun içində töyməliyəm. Ah, axsaqqal gəldi. Sən necə? Bura nədir belə? Bilmirəm. Amma bunu tapmışdım. Hə, balaca qabın üstündə uçurdu deyir. O basin deyil, basin. Ah, mən düz dedim. Bunun adı pensivdir, xatirələrə baxmaq üçün. Bu vanna deyil. Vanna. Mən maraqlıdır. Hə, açıb çəkəcəyik onun içində, sonra xatirələrə baxacaq. Gör, 400 il bundan əvvəl xatirələr saxlayıblar burada. Mənim arxamca get. Yəni, mən nə eləyəmsə onu elə. Aha. Bu buranı tikirmiş, hə? Qəşək. Daha bir neçə nəfər tikirmiş. Hər şey yerindədir. Portkə yaxşı gizlədilib, məncə çox yaxşı. Mənə maraqlıdır ki, düzətdiyimiz yol. Bəlkə heç təqib eləmək olmayacaq onu. Mən gördüyüm kimi qədim sehrin izlərini görən biri üçün asan olacaq. Percival. Belədiyimiz yolda hamı bu yolu tapmaq istəyəcək. Percival Rackham. Düzdür, Charles. Aha. Aha, bu Percival-dir. Qədim sehrbaz. Bu da qədim sehrin izlərini görə bilir və bunlar qoyduqları bu challenge-lər, tapşırıqlar. Qədim sehri və ya hansısa qədim gücü əldə eləmək üçün qoyulan tapşırıqlardır. Tapşırıqları keçsək, nəsə əldə eləmiş olacaq. Bu iş izlər, bəli. O, möhtəşəm, heyran edici. Mən sehri görə bilirəm. Qədim sehrin izlərini görürsən daha dəqiq olaraq. Miriamın düşündüyü sehir, həmişə inanırdı ki, var, amma heç vaxt görə bilmədiyi. Miriam və yəqin ki, George əsrlərlə gizlədilmiş sehri, daha doğrusu biliklərin peşində idilər.
və öldülər və sən görünür ki. Və sən də açarsan başa düşmək üçün. Someone's coming. Kimsə gəlir. Onlar kim idi? Bilmirəm. Və biz siz burada olmamalısınız, bəy əfəndi. Gördü ciddi-ciddi gəzməyinə bax. Mən düz doğru idim. Ranrock. Allah buna bax. Mən elə bilirdim ki, heç kim Rakhamın şeyinə gəlməyəcək, seyfinə. Və sən niyə buradasan? Ehtiyac yoxdur ona. Bir dənə burada tapdığın şeyi mənə ver. Və yolumuza davam eləyək getdiyimiz kimi. Anlaq sənə baxlava. Onların açarı var idi. Onların. Sizin yox. Növbəti sözlərini müdrik seç. İnstruksiyalar çox aydın idi axı 12-ci seyf üçün. Yəni sizi buraxmamalı idim. Mən üstündə durmalıyam. Ancaq açarı olan adama verməliyəm icazəni. Ay belə öldürdü ki. I have no patience for traitors. Mən xəyanətkarlara səbrim yoxdur. İndi harda qalmışdıq? Sənə heç nə vermirəm deyir. Ola bilər sənin cavan dostun daha köməkçil olacaq. Deməli, dostlar, qoblinlər özləri sehirli varlıqlardır və çox güclü varlıqlardır. Adətən qoblinləri, elfləri evdə istifadə edirlər, basıb. Tilsimləyib. Amma görsünüz, oha, bu nə da, öz gözünə çox güclü bir şeydir. Qoruyucu gəldi, qədim sehirin qoruyucusu, yəqin ki. Ranrokun anası ağladı. Bir dənə baxın, cıbbılı, qıçımın yarı boyda, yəni bir dənə balaca pox gəldi ayaqlı ki, başladı qorxutmağa da indi bizi. Şey verin falan, yani yaxşı əlliliyə yolu zırt pırt. Nə oldu ala? Gəl bu tərəfə. Mən yolu biləm. Professor! Professor öləcək daşın altında bu dəqiqə. Fişə, son moment aranızırdıq. Huhuhu. Oha. Are you all right? Yaxşısan? Fine, sir. Hə, zoram. I've never seen so powerful a goblin. Çox güclü goblin görməmişdim. Elə bil heç mənim sehrim ona təsir eləmirdi heç cür. Where are we? Biz hardayıq? It can't be. Ola bilməz. Hogwarts sayıq 100%. It seems those who set up the pensive, the locket and the path to both wanted someone with your ability. Hogwarts'ın mahnısını eşitdiniz fonda. Dın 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 dın. We have a sorting ceremony to get to. Aha, aha, seçim mərasimi var deyir hələ gedəcəyimiz. Çox qəşəng. Hogwarts'ın ətəyinə gəldik. Və kat səhnə başladım. Bilmirəm, ümid edirəm ki, Ravenclaw'u seçməyəcək bizə. Çünki mən Gryffindor'u seçmək istəyirəm. Seçsə belə, yəni, görək necədir. Görək oyun onu düşünübmü? Mən istədiyim evi seçə bilərəmmi? Hiss edəm o vaxt ki, təsir eləyəcək oradakı seçim, şey eləyərdim. Birbaşa cavabları elə verərdim ki, şey versin mənə, nədir bu, Gryffindor'um. Hogwarts Legacy, Portkey Games. Studiyadır yəqin ki. Hogwarts Legacy nədir ala? Vəsiyyətnamə? Yox, ala nə vəsiyyətnamə? Miras. Gəldi, çıxdı Hogwarts'a. Burada gəlməli idi onsuz da. Seremoniyanı qaçırtmadıq. Mən ekspert deyiləm, amma biraz daha sambalı görün. Paltar verdi bizə. I need to study this locket as soon as I can, but first I must contact the ministry. They need to know what happened to George and be warned of Ranrock. George'a və Ranrock'a baş vermiş şeyləri bilməlidir, nazirlik.
Bu bugün baş verənin hamısı ikimizin arasında qalmalıdır, okey? Əlbəttə. Hazırsan seçmə seremoniyasına. Seçmə seremoniyası papağı qoyurlar, papaq seçir hansı evə aidsin. O Hogwarts'ın yeni şey direktoru. Ha. Yeni yox, köhnə direktoru. Uşaqlar, söhbət Harry Potter'dan neçə əsr əvvəl gedir? İl yaxşı, əsr deməyim. Phineas Nigelus Black. Hazırlaş ondan görüşməyə. Direktorla görüşməyə. Fig. Zor ki, bizə qoşulmusan. Aa, seçmə seremoniyası bitdi. Burada çətinliklər var idi. Çətinliklər? Goblin problemi? Bəsdir, goblinlər. Vaxtım yoxdur boş-boş şayələrə. Onsuz da istifadə edirəm bu dəqiqə qalan səbrimi. Vaxtın gətirsə, səni də seçərik hansısa evə bugün, bu gecə. Mən əlaqədə olacam. WhatsApp-da yazarsan. Nəysə, illər əvvəl Harry Potter'dan baş verir söhbət. Yəni, bu Dumbledore'dan və hətta Dumbledore'dan əvvəl gələn adamdan da əvvəl gələn deyəsən direktordur. Neçə il əvvəl söhbət getdiyini rəylərdə yazarsınız, bilənlər varsa. Professor Weasley, bir nəfər də seçməliyik. Welcome. Sən tam vaxtındasan, otur. Deməli, o papaq məlum papaqdır. Soldakı Black... O Black var idi şeydə, Severus Black. Onun qohumudur. Sağdakı da Weasley, Weasley ailəsinin qohumudur. Aa, biraz digərlərindən daha yaşlı. Elə deyilmi? Sən tərcihlərin var və bəzi fikirlərin var. Müəyyən gözləntilərin var. I can't wait to explore, I can't wait to start classes. Öyrənməyə səbirsizəm, araşdırmağa səbirsizəm. Hogwarts araşdırmaq istəyirəm və ətrafdakı dünyanı falan zırpırt. Maraqlıdır. Çox belə macəra pərəs ruhum var, amma sən professorların həmsində sənə belə babat şeylər öyrədəcək. Ağıllısan, həqiqətən. Sox tipə mənə evi ver. Başımı soxmuşam sənin içində belə pis çıxmasın. Sözün əsr mənasında. Ələ danışır böyük-böyük. Rahat öyrənirsən, zırt-zırt. Mənə elə gəl ki, Ravenclaw-da olasan. Mən istəmirəm Ravenclaw-u. Ha, vəsio, oyun bunu seçib. Deməli, mənə Warner Bros-un aylar əvvəl başladılan kampaniyasında girirsən, seçirsən, orada tapmaca falan, tapmaca deməyim, test verir, quiz verir. Quizi doldursan, sonda sənə deyir ki, sən bu evə aidsən. Mən test üçün, test üçün. Fərqli-fərqli hesablarda, yəni fərqli-fərqli yerlərdə fərqli testlərə cavabı verdim və gördüm ki, həqiqətən fərqli-fərqli evlərə çıxmaq olur. Ən sonuncu hesabımda Ravenclaw qaldı. Ona görə burada məndə Ravenclaw göstərir. Amma mən başqa ev seçəcəm. Çünki mənə, belə deyəm, Instagramda verdiyim səs, başlatdığım səs vermədə hamı Gryffindor seçdi. Ona görə Gryffindor seçirik. Ha, bunu seçirik, nəysə. Qəbul edək. Aha, nailiyyət verdi. Yaxşıdır ki, Gryffindor. Təbriklər, təbriklər, təşəkkür edirəm. Ehtiyac yoxdur, ehtiyac yoxdur. Gryffindorun paltarı oldu, qəşəng. Ron Weasley'nin qohumudur bu, ona bax. Yerli analoğu var şeylərin, Harry Potter'ın. Aha, Gryffindor belə balaca, balaca idi ki, belə Hogwarts. Hə, və bir balaca məsələ. Hə, bu il Quidditch sezonu iptal olundu, çünki keçən dəfə travma aldı kimsə. Bəsdir, bəsdir. Uçmağı qadağan eləməmişəm. Amma mənə məcbur eləmək. Siz burada akademik gələcəyiniz düşünmək üçün gəlmişsiniz. Bəşdə sabah dərslə başlamamışdan əvvə işləriniz çoxdur. Və əminəm ki, çox işiniz vardır. Qırılın yəni, gedin öz otaqlarınıza. Vaxtlandı mərasim.
Və şəm gördüyünüz kimi bizim burdakı direktor çox amıq direktordur. A, babat girişi də. Səndən tanış olmaq şad oldum. Mən Professor Weasley. Onlar yeni tələbəyə otağı göstərəsiz? Hə. Ha, dediyim ki, mən Professor Weasley'im. Şad oldum tanış olmağa. Həmsin sizə şadam görməyə. Aha, Deputy Headmistress. Aa, bu Gryffindor'un deyəsən başçısıdır, hə? Gryffindor'un belə deyim, müdür müavinidir. Müdür var, müdür müavin. Direktor, direktor müavin, amma Gryffindor'da. Aa, 5-ci kursda başlamaq çox çətin olar, hə? Aa, ümid edirəm zor olar. Sən də Gryffindor idin? Mən Gryffindoram. A, düz dedim. Ha, bu burada burada deməli parollar var. Parollar deməlisən giriş üçün. Grata Domumdur parol. Siz girə bilərsiniz. Buradakı şəkillər çox cındırdı. Parol deməsən buraxmırlar səni. Hə, əla, indi ged içəri, get yat, sabahda çox böyük bir gün var. Mən səhər gələcəm səni bir ilk sinifə aparmaq üçün, ilk dərsinə aparmaq üçün. Çox sağ olun, Professor Weasley. Ümid edirəm, Hogwarts ilk gecəyinə şad olarsın, məmnun olarsın ilk gecəndən. Görüşərik, gecən xeyrə. Şirin yuxular, bal kimi yuxular. Dediyim kimi, nədir ola, hansısa nəyinsə, müdür mü, yox, headmistress. Nə gedir ola? Hansısa departamentin başındaydı o. Aa, görünür ki, hamı gedib. Welcome to Hogwarts. Bu bölümü burada bitirirəm. Bizim ekranda gördüyümüz Septim Trigint adı. Hogwarts'da oxuyan bir tələbə Gryffindor evində. Və biz Hogwarts'ı ilk gecəmizi keçirdik. Təbii ki, nə öyrəndik bu gün ərzində? Biz seçilmiş adamlardanıq. Qədim sehrin izlərini görə bilirik. Biz 5-ci kursa başlamışıq, Professor Figg-lə macəra yaşadıq, bir dənə orada amıq balaca goblin var, yekəxana gəldi burada, bizə ilişdi elədi orada. Hansı ki, bu dəqiqə üsyan qaldır bu amıq. Üstündəki paltarlardan görünür ki, nəsə çox güclü sehri var və heç bir şey, bizi gətirilər, bu da yerləşdirilər. Bizim direktor cındırdı, direktor müavini zor qadındı. Sonrasında baxaq görək nə baş verir və mən niyəsə, bu, apsio, indi işlədi. İndi işlədi, amıq, nəysə, yəqin orada icazə vermirdi. Aa, burada deməli qəşən şeylər istifadə edə bilərəm, amma ki, heç birini eləmirəm hələ ki. Burada hər şey açıqdır. Alt yazının dilini dəyişə bilmirəm göründüyü qədər. Bu heç. Baxın, alt yazı, dəyəm, bax, alt yazı burada olur adətən. Display subtitles, görsünüz. Amma burada da. Bunu edək, belə olsun. Amma, dili dəyişə bilmirəm. Gəlin bunu save edək, hər ehtimala qarşı. Şəhə. Bu bölümü burada bitirirəm. Xatırladım ki, bizim seriyanın sponsoru, yəni bu Hogwarts seriyasının sponsoru Multistore.az online oyun mağazasıdır. Həm PlayStation üçün oyunlar ala bilərsiniz, həm PlayStation üçün abunə paketləri ala bilərsiniz, o PlayStation... Nədir şeyin adı? Plusun paketləri var, Deluxe falan zırt-pırt, bax onlar. Həm Steam üçün oyunlar ala bilərsiniz, həm EA Play oyunları ala bilərsiniz, həm Discord ala bilərsiniz, Discord Nitro nəzərdə tutulur, həm Spotify və daha nələr mənim bəlkə də bilmədiyim çox şeylər var. Növbəti videolarda daha çox məlumat verməyə çalışacağım. Rəylərdə bıraxıram, daha doğrusu videonun alt yazısı da yetmir, təsvirində bıraxıram sizə linki və detallı məlumatları. Sağ olun. Növbəti videolarda görüşənə dək. Sadəcə olaraq seriyanı like eləməyi, videonu like eləməyi, paylaşmağı unutmayın, rəy yazmağı unutmayın. Video ərzində xeyli suallar vermişəm, maraqlı olar siz tərəfdən cavab almaq, müəyyən bir interaktivlik olsun. Sağ olun, özünüzə yaxşı baxın.